Bu haq yolun, düz yolun adamıdır. Hı-hı. Bəlkə də bu xanımın qabağına elə bir insan çıxıb, elə bir şəxsiyyə çıxıb ki, o onun həyatda düzgün addım atmasında, gələcəkdə daha da təkmil bir qadın olmağında bir onun rolu olacaq. İndi bir şey bəlkə var. Bəlkə də onun bir taleyidir. Aydındır. Mən Elçini indiyə qədər belə, belə deyək, dəstək dayanırdım. Amma onun son işlətdiyi cümlədən sonra biraz tərəddüd edirəm, sözün düzü. Nədir tərəddüd etdiyim? Xətinə dəyməz də dediyim sözü. Elçin, mənə elə gəlir ki, sənə həyat yoldaşı yox, sadəcə sizə bir nökər lazımdır. Siz deyirsiniz ki, mənim deyir, bir qollu budaqlı belə adam olmalıdır ki, bu mənim deyir, ağır əksin, işlər var, deyir, onu götürsün. Bilirsiniz, həyat yoldaşınız sizi sevsə, bir də üzr istəyirəm. Həyat yoldaşınız sizi sevsə, sizin üçün suda daşıyar, duzda daşıyar, taxılda daşıyar, torpaqda daşıyar. Yox, sevsə həyat yoldaşını. Bunlar bərabər tutuşsa, xarakter. Bəlkə yalan deyirəm. Amma ki, bu ortada sevgi yox. Yəni ki, belə, siz, oğlum, mən çox tərəddüd elədim. Və artıq 100% məndə yəqinlik yarandı ki, sizə bu, belə deyək, ailə münasibətlərindən əvvəl xanım, belə deyək də, evdə bir nökər olmalıdır. Ağır şeyləri qaldırma qabiliyyəti, ondan sonra biraz qovulurdu. Yəni ki, nə əlaqə, siz özünüz də çəlimsiz oğlansınız, belə deyim ki, idman cüssəli deyilsiniz ki, boyunuz bir-birinə uyğundur, xarakteriniz, keçmişiniz bir-birinə uyğun gəlir. Özünüz deyirsiniz ki, əməli salih iş görmək istəyirəm, bir yetim qıza, bir, nə bilim, bəxti bağlı olan bir xanıma sahib çıxmaq istəyirəm. Budur da. Bundan gözəl iş nə ola bilər? Mən sizinlə razıyam. Mən məcbur eləmirəm. Bir sizinlə görə deyirəm. Əvvələ mən 12 dəfə ailəli olduğumu bilmirdim. Bir dəfə ailəli. Aydındır. Bu bir dəfə. İkinci dəfə mən heç vaxt mən evimdə mal yox, qoyun yox, mən onu qoyuna ki. Mən aldığım qadın işləyə bilməz. Mənim evimdə oturub. Ancaq evdə nə iş var ki, gizmədim. Bir uşaqdır, bir anamdır, nə iş var ki? Yemək pişir, çay qoy, çörək qoy. Yəni, elə bir iş yoxdur axı, həyətin arxasında onu əkirik, becəririk, orada geçsin, kartoşka bırsığını, ay nə bilim, özüm əkirəm, özüm becəririm. Qadın, belə də qadınlar var ki, əkir də, becərir də burada. Təbii ki, əkməlidir də, becərməlidir də, işte əkib becərilə nə var? Ayağı qaçaq qadın, mən neyirəm ki, məsələn, ayağı qaçaq qadın, mən sabah... Visalə nəsə biraz üzüldü deyəsən, onun özünü eşitə Visalə. Bu müzakirələri biz davam etdirmə ehtiyac var, yəni ki. Ailə məsələ... İstəmir. Biz müzakirə elədik onların əvəzinə, belə çıxanda. Hərəmiz öz fikirlərimizi dedik. Amma pis olmazmıdır ki, onlar üz-üzə otursunlar bizdən sonra, danışsınlar. Bəlkə, bəlkə, yenə də ümid. Bu qardaş artıq biləndən sonra ki, qız iki dəfə ailədə olub, atqaz getdi. Təklifdir, yenə də insan-insandan göz-gözə danışmalı. Bu qardaşa lazımdır, öz yaşında, başında. O qədər qızlarımız var ki, ailə qurmayıblar, qız evdə. Belə bir ailə canlı, güclü, fərasətli. Elə bir qız lazım, elə bir qadın lazımdır. O qədər elə qızlarımız var ki, evlərsin, ailə saxlaya bilən, bu qız ailə saxlaya bilməyəcək. Mənim anamın əvvəla mən hansısa bir qızı alarımsa, mən demərəm ki, get mənim anama bax. Mənim anamın qılçası sınıb. Hə, qılçası sınıb. Dekabr ayında. Mənim anam Hasayinin evdə özü gəzir, özü özünü... Siz deyiniz ki, lazımdır, anamı ora-bura aparsın dediniz. Dediniz, anamı götürsün. Anamı dediniz, götürsün. Yox, qızın borcudur. Anamla uşağım evdədə, anam özü evdə gəzir, oturur. Gəlin borcudur. Belə də gələn, gələn. Mən sənin təkcə bu istiqamətindən başqa digər xasiyyəti bəyənirəm, yəni düzgün yoldasın. Hansı xasiyyət? Bircə bu evlənmə. Axı, bu bura sevgi ilə gəlməyib. Bu bura televizora gəlib ki, televiziyaya gəlib müraciət edir ki, mənə yaxşı bir arvat tapın. Siz deyirsiniz sevgi. Xeyr. Bu sevgi ayrı şeydir, üzr istəyir. Bu adam gəlib bizə müraciət edir ki, mənə bir yaxşı... Xeyr, tapın yox, sizin verilişinizdə, filan tarixdə bir xanım var idi, üzü maskalı idi, çıxdı öz həyatını danışdı, mən onu xoşbəxtli... O kişiyə kənddə yaşamağa ailə lazımdır, yəni arvat lazımdır, ər arvat. Qanunda demir ər xanım. Deyir, ər, arvat. Kətdə, şəhərdə ancaq qələminə, dəftərlə, televizorun, pultun, azadla filanla. Amma kətdə torpaqla işləyir. Pedikür qalmır axı. Əl köbutlaşır. Hər kəsin özünün coğrafi quruluşu da olur, xasiyyəti də olur. Kənd adamı, şəhər adamı kimi düşünə bilməz. Valla, mən sizə deyim, istəyən xanım, özünə baxan xanım, o işlər də görə-görə dırnağı da olar. Yox, demirəm ki, kətdəki geçsin, özün külə bulasın. Kətdə elə xanımlar var ki, elə qadınlar var ki, elə ərinə arvad olan xanımlar var ki, 100 dənə şəhəriyə dəyir. Misal üçün deyirəm,
Amma mən deyirəm ki, siz dedisi bəyək sevgi falan, onu sevgi, o deyirəm, sevgiyə gəlməyib bura. O anasına baxan qadın istəyir. Bəli. Özünə arvad istəyir. Bəli. Uşağına ana istəyir. Bəli. Bir də evinə qulluqçu istəyir. Bəli. Bəli, bəli. Başa düşdünüz mü? Alqışla Tahir müəllimi. Ha, bunun sevgini neyə? Nəhayət ki, ortaq məxrəcə gəldi hamımız. Tahir müəllim, yüzdə yüz düz deyirsiniz. Mən də sizdən razıyam. Mən o sizi sevsə. Üzr istəyirəm. Evinizdə vallahi qulluqçu da olacaq. Sizin belə ayaqqabınızı 80 dəfə gündə siləcək. Baxacaq, hər şey öz yerində olur. Yeter ki, nətər olmalıdır, el olmalıdır. Çox özür istəyirəm, hər bir qadın evinin həm xanımı olmalıdır, həm nökəri. Hər bir qadın. Gələk ki, bu siz ailəsiniz, gələk siz bir-birinizdən elektrik, o sözdən qədər zəhləm gedir. Mənə bir elektrik, o söz deməkdir. Amma gələk bir elektrik də olsun, nəsə bir cuşa gəlsin daha, bir qan qaynasın. Mən sizə bir şey deyim. Bəzən mən, axsa qılıcazı verir. Bəzən mən deyəndə məni köhnə fikirlə adlandırırlar və kənd kişisi adlandırırlar. Deyirlər ki, köhnə kənd kişisi. Bəli. Mən elə keşkə onu özümdə saxlayayım. Mən onu fəxr edirəm. Mən kökümə bağlayam, kişiliyimizə bağlayam, azərbaycançılığımıza bağlayam, ailəyə bağlayam. Mən sizə bir şey deyim. Bu insan, o siz dediyiniz, o demək deyil ki, ailə qurur, apardığı arvad xanım desin ona və yaxud da arvad desin, ya filan desin. Bu kişi deyir ki, əslində, arvad, ərin arvadı və arvadın əri bir-biri üçün həm sevgidir, həm məhəbbətdir, həm ailədir, həm dostdur. Yəni, bu bir-birini tamamlayanda, valla onun, nə bilim, hər qulluğunda duracaq. O, eyni zamanda o da onun. Amma istək olmayanda belə bu qaydada maska ilə gəldin, aldın, apardın, o tərəfə getməyəcək. Və bir həftədən də artıq çəkməyəcək. Onun ən uzun müddəti 6 ay olur. İndi bir nüans var. 6 ay. Bir nüans var, Tahir müəllim. İndi mən nüansı deyəcəm. Ola bilsin, bəlkə mənim bu sözümdən sonra Elçin bəyin fikri dəyişdi. Bilmirəm, necə olacaq? Bu, bir azdan olacaq. Amma çox üzr istəyirəm sizə. Uzaqdan bir axsaqqal gəlib. O, bir gün getməlidir. Onun bizə ehtiyacı var. Nədir sizin dərdiniz, əmin? Mən bu... Mikrofon yaxın tutun. Mən Binə qəsəbəsində yaşayıram, 64-cü ildə, kiçik qardaşımdan bir həyətdə. Bəli. Kiçik qardaşım rəhmətə gedir. Allah rəhmət eləsin. Yoldaşı, ata həyətimi satıb mənim qolum olmadan. Bütün sənətlərimdə hamısı qaydasında, vərəsəli haqqında şadır. Sizin uşaqlarınız var? Yox, təkəm mən. Ailəli sizsiniz? Yox, deyir. Tək həyat yoldaşınız var? Yox, heç. Yox, ümumiyyətlə olmuyor. Bu yaşında qalmışam küçələrdə. Yox. Ancaq subaylarda bizim verilmişizdə. Olur, 94-cü ildə boşanmışam. Ondan sonra evlənməmişəm, heç evlənməyəcəm. Həmin həyatda yaşayırsınız. Evlənməyəcəyik, oradan başlayaq. Niyə evlənməyəcəksiniz? İstəmirəm də. Niyə? Bu bacılarım yürür mənim paltarlarımı, 60-a... Hər şeylə paltarla bağlıdır. Yox, Allaha şükür. Bu barda bacılar, evdə maşın var, atırsan paltarı yürür, bir dənə onu atırsan ipin üstü. Gələcəkdə ola bilər, bəlkə... Elə hər şey sizin anlamızda elə qadın obrazı, ancaq paltar yürür. Ondan əlavə, Elciz müəllim, ata əyyətim satılır, mən harada gələm, nə hünərlə evlənim? Neçə bacınız var sizin? İki bacım var, ikisi də ərdədir. Bir dənə də qardaşım var. Yaxşı, hansı adına məhkəməyə vermişsiniz? Bəli. Tahir müəllim, bir dənə baxın zəhmət olmasın. Vərəsəli haqqında şart... Məhkəmə qarşı tərəfin vəsadətini təmin edir. Yox, mənim hamı sənətlərim var. Baxın, axırıncı... İki kəlmə soruşum. Deməli, həm qardaşınız, siz həmin miras əmlakda yaşayırsınız? Yox, onu satıblar, qeyri biri alıb. Mənim razılığım olmadı. Sən harada idin ki, bu satılığın? Bu həyətdə yaşamırdın. Alver eləyirdim. O həyətdə yaşamırdın? Yaşayırdım, orada şəkillərim də var. Bizə deyək, şəkilə qədər. Sən deyək görəm, bu ata yurdun var ya, miras. Orada kimlər yaşayırdı? Orada kiçik qardaşım. Arvadı, iki dənə uşağı. Ailəsi, sonra? Kiçik qardaşım qəflətən iki ay müddətində xəstələndi, köçdü getdi, mənim heç ağlıma gəlmədi. Siz amma başqa ünvanda yaşayırsınız. Yox, elə o həyətdə evimdə bu olur. Burası ola bilə, indi 10 gün gəlməmişəm, mal verirəmişəm, bir ay gəlməmişəm, akası arvad gizlini iş görürmüş. Sənin ata yurdunu. Bəli, gəlin arvad çatıb, qardaşım arvadı, mənim xəbərim olmadan. Özgəsinə. Bəli, özgəsi indi orada yaşayır. Onlar bir kəlmə də deyim. Vərəsəli haqqında şəhadətnamə almışam. Məhkəmənin yolu ilə bir pay almışam. Bir payın çıxarışını almışam. Qalan pay kimə verilib? Hə? Bir pay sizə qalanı kimə verilib? Qalan, dörddə bir hissəsi orada mənimdir. Onda dörd dənə vərəsə var da. İki bacı, bir dəqiqə. İki bacı, yox, bacı yox. Axı, iki bacılarını mı? Yox, onlar istəmirlər. Uşaqlara döşürür. Özü də
Tahir müəllim, özcə iki bacım, bir qardaşım, indi sağdılar hal-hazırda. Onları da aparmışam notarusa. Onlar sizin xeyrinizə imtina edir. Bəli, veriblər. Məhkəmədə mənim sən nə dedilər? Dedi, siz gərək elə eləməyidiniz. Dedi, möhtərəm hakim, necə eləməliydim? Dedi, gərək onlar öz paylarını götürəydilər. Qəbul eləyib, sonra verəcəksiniz. Fərqi nədir? Notarusdan veriblər. Notarusdan sizin xeyrinizə imtina edir. Bəli, iki bacı, bir qardaş onlar da payı... Sizin xeyrinizə imtina ediblər. Bəli, vərəsəlik şəhadətnaməsində də payınız o qaydada müəyyən edilir. Yox, mənə onu saymadılar, o. Mənə ancaq məhkəmə bir pay verir. Yaxşı, qalan pay kimə verdi? Qalan pay qardaşımın arvadına belə çıxır. Ölən qardaşına. Hə, sonra? İki dənə uşağa, bir də indi alan var, onda da kupça var məndə də, çıxarış var məndə. Yox, bir dəqiqə. Bəli. Demək, bir pay ölən qardaşınızın payıdır. Heç buna baxmadan deyirəm sizə. Bir pay ölən qardaşınızdır. İki pay hərəsi bacılarınızın biri. Bir pay da sizin. Dörddə bir, dörddə bir. O ölən qardaşınızın ki, həyat yoldaşı və uşaqları var. O bir payın sahibləridir. Ölən qardaşınıza çatan bir payın sahibləridir. Onlara başqa dörddə üç isə sizin payınızdır. İki bacı və bir də siz. Aydındır. İndi qətnaməyə baxarıq, sonra biz münasibət bildirək. Çox gözəl. Qətnaməyə müəllim baxsın, sonra öz münasibətini bildirək. Yəni deyirəm, Tahir müəllim. Amma siz baxın, o evlənmə məsələsi lazımdır sizə. Mənə. Hə, çünki artıq yaşınızın elə yaşıdır ki, əmi. Mən, Elciz müəllim, özüm əslim Lənkəranlıdır. Çox gözəl. İndi hal-hazırda onu elə gedirib orada qalıram, əmim gildə. Elə bir dənə subay əmim qızı var da gedirib evlənərəm də. Prosa, bir sənə nə üçün? Neçə yaş var əmi qızını? 62 təvəllüddür. Vaxtımda istəyiblər gedməyin. Mən də istəmişəm, deyib ki, sən mənim qardaşımdan, mən sənə ərə getmək istəmirəm. Düz deyibdir. Paltarlarımı yuyur ancaq. Düz deyibdir. Allah canını sağ eləsin. Görürsünüz nə gözəl. Gəlirəm bura. Bacılarım da yuyur qardaş, paltarlarım. Sənsin ancaq paltar. Dərdiniz bilən paltar. Paltardan başqa bu qadını evdə işləyir. Elciz müəllim, başa düşdüm, mən nə demək istəyirsin? Hal-hazırda. Bu saat durub, Lənkərana da ayaqla gedərəm. Dörddə üç pay açıq saxlanıb. Hələ onun mülkiyyətçi müəyyən olunmayıb. Aydındır. Onda elə o iki bacı bir qardaşındır da. Bəli, onların dedim, deyil mi? İki bacı bir qardaşındır. Düz bədüz bölünüb. Dörddə bir sizindir qardaşım. Bəli, düz də bölünüb. Düz bölünüb. İndi o satılıb, bax, edin, mənim adım. Sən payı sata bilməz, sənin orada payın var. Necə satıb? Sənin razılığın, xəbərin olmada sata bilməz. Mümkün deyil. Əgər satıblarsa, nə vaxt satıblar? 2011, mənim 2010... Bəlkə yalan deyə bilər sizə, satılmıyız sadəcə özləri... Satılıb, o məhkəməyə gəlmişdi, Xəzər Roya məhkəməsinə. Siz pay almadınız, sizə pay vermədilər. Şəkillərə baxdınız... Şəkillə yox, onun ehtibarsızlığını qoymuşsan algı satqının ehtibarsızlığını. Etibarsını deyəndə ki, məhkəməyə müraciət eləmişəm. Nə ilə bağlı müraciət eləmişəm? Ki, mən vərəsəyəm, vərəsəlik haqqında şahadətnamə var. Vərəsəlik yox, sizin orada payınız var, siz mülkiyyətiniz. Yox, ondan qabaq, atam rəhmətə gedəndən sonra qanun bunu deyir. 6 ay müddətində o vaxt... Müraciət eləmək lazım. Müraciət eləmişəm, 2 ay keçəndən sonra müraciət eləmişəm. Notarusdan vərəsəlik haqqında şahadətnamə almışam ki, mən həqiqətən vərəsəyəm. Onun əsasında da sizə çıxarış verilib. Baxın, dörddə bir. Bəli, yəni onu demək istəyirəm. Siz mülkiyyətlisiniz, hər şey verirlər. Tahir müəllim, mənə bir sən nə deyək, xahiş eləm artıq dərəcədə sizdən. Mənə laf evə köçürməni də veriblər. Götürürlər məni evə. Evin indi mülkiyyətçisi başqadır. Başqadır, 3000 altında yaşayacaq bu ilə. Yox, siz ehtibarsızlığı... Biz verilişdən sonra baxaq... Yaşayacaq bir mülkün altında. Bildim, onu köçürmək olur, amma... Bir sən nə deyək, yol vermirlər. Deyirəm, bir dənə yol verin, mən qapı qoyum. Bu elə məsələdir ki... Yox, yol verə bilmərik. Bu elə bir məsələdir ki, bu verilişdə bunu biz çözə bilmərik. Biz bu işləməsi aydınlaşdırarıq, sonra... Mən nədir bəyəm? Mənim atayətimdir. Mən boşanmış arvadam bəyəm, mən ora götürürsün. Dəmir qapıda olmuş olmalı. Biz bunu aydınlaşdırarıq. Həyət evi diyoruz da, Elciz müəllim. Aydındır. Mən saat 10-da işdən gələcəm, o 6-da qapını buram. Hasardan tullanmalıyam, üç gündən bir də uçaskoviyyə deməliyəm ki, mənə təzik görsədir. Aydındır. Biz dövlət var, qanun var da. Çox gözəl, əsəbləşməyin. Yox. Əmi bu məsələni araşdıracaq. Allah canı sağ ol. Mən elə ona görə... Amma hər halda bu əmi qızın məsələsi, bu evlənmək, bunu fikirləşin siz. Zalda bir nəfərdə var, amma mənə məcbur eləməyin. Eşdirsiniz məni. İstəyirsə ya, o üçün ürək istəyən qızı tapın. Əgər istəyirsə. Geçsin bir. Sən birinci özün evlən. Özün evlən, sonra onu. Özünüz evlənin. Mənə lazım olsa evlənərəm. Mənə təcrübəm belə şeylərdə çoxdur. Allah razı olsun sizdən. Sizin işiniz düzələcək inşallah. Və mən istəyirəm ki, Səhrab bəy haqqında bir az balaca məlumat verəm. Demək, burada dünən biz çox gərgin anlar yaşadıq. Səhrab bəy
demək, həyat yoldaşınla problem yaşayır. 4 uşağı var. Biraz vəziyyət yaxşı olmur. Səhrab gedir Rusiyaya. 1 il orada qalır. 1 il müddətində həyat yoldaşının bildiyinə görə cəmi 50 manat pul göndərib evə. O, bu da böyük qalmaqala səbəb olub. Xanım deyib ki, 1 il müddətində 4 uşaqla mən, niyə 50 manat? Və bundan sonra uşaqlarını da götürür, çıxıb gedir. Reklamlara ayrılır, hörmətli tamaşaçılar. Maraqlı söhbətimizi inşallah çox qısa bir aradan sonra davam etdirəcəyik. Mən deyəcəm ki, az, bayna dur. Bayna? Çağırıb deyəcək ki, mənə qapaz vurdu. Belə çox təhlükəli adamsınız, əgər siz deyirlər ki, mən valla qorxdum. Mən üç qız evladımı qoymaram ki, kimsə ona barmaq uzatsın. Sən evdən uşaqları götürüb, qaçıb getmirsən. İminli başqa səbəblərə görə. Xalça yuma mərkəzində xalçaların yuyulması hər kvadrat metr üçün 2 manat. Ideal və sintifon yorğan 1 ədəd 10 manat. Divan kreslo dəsti 50 manat. Pərdə hər kiloqram üçün 4 manat. Tül hər metr üçün 2 manat. Telefonlar 012 409 15 15 409 20 20. Diş həssaslığından şikayət edən pasiyentlər ağrıdan qurtulmaq istəyir. Belə pasiyentlərə çıxış yolu var deyirəm. Ən sadə tövsiyəm diş məcununu dəyişməkdir. Mən Sensodini məsləhət görürəm. Sensodin dişlərin həssaslığının azaldılması və kariyeslə mübarizədə sizə kömək edir. Sensodin həm də nəfəsinizi təravətləndirir və diş ətinizi sağlam saxlayır. Sensodin həm dişlərinizin həssaslığını azaltmağa kömək edən, həm də adi məcun kimi istifadə olunur. Bir diş məcunu tövsiyə edərkən məhz bu xüsusiyyətlərə diqqət yetirirəm. Temperatur dəyişiklikləri sənin dezodorantına meydan oxuyur. Garnier təqdim edir. Aktiv nəzarət termomüdafiə. Hopdurucu perlit mineralı ilə zəngin olan antiperspirant dəriyə nəfəs almağa imkan yaradır. Etibarlı müdafiə. Rütubət və xoşagəlməz qoxuya qarşı 45 dərəcədə testdən keçirilib. 72 saat effektiv müdafiə. Aktiv nəzarət termomüdafiə. Garnier-dən. Vətən müharibəsi veteranları çaldıqları qələbənin 72-ci ilini bizimlə birgə keçirdilər. Mənə dedilər ki, sən Azərbaycanlısan, hələ bu qəzet oxu görək, rus dilində qəzet vardı. Aldım, oxudum, ha, paydaq. Dedim, qardaş, de görək, o kimdir, başdan xarabdır. Öz çiğinlərində, deyir, qələbəni çalıb əskərlər. Mən, deyir, idarə edirdim, mən kimdir. Studiyamızda onlar növbəti qələbənin arzusu ilə yaşadıqlarını dilə gətirdilər. Allah onu sizlə bir yerdə bizə göstərsin. Bayram əhvalı ruhiyyəli, musiqili qonaqlarla veteranların sevincinə siz də şərik olun. Bütün bunları və daha çoxunu səhər saat 10-da gəlin danışaqda görəcəksiniz. Biləsivarın təzə kəndindəyəm. Bax, qucağımdakı ağlayan bu körpənin cəmi 2 aylıqdır. Sadəcə bu uşağı, bu körpənin günahı nədir? Bax, mən onu bilmirəm. Hər qığıltısı, hər ağlamağını eşidib, mənim tüklərim biz olur. Siz biləcəksiniz ki, bu körpənin anasını kim incidir? Sabah saat 13:00-da çıxış yolu Afət Rahil qızı ilə. Həyatını Azərbaycan Respublikasına həsr edən, xalqın sabahlarına tükənməz, sönməz işıq saçaraq yeni bir həyat nuru gətirən Heydər Əliyev. Bölgəmizdə, dünyada gedən prosesləri gördükcə düşünürük ki, böyük şəxsiyyət Heydər Əliyev nə qədər uzaq görən imiş. Heydər Əliyev Azərbaycan özü deməkdir. Heydər Əliyev Azərbaycanın dünəni, bugünü və sabahı deməkdir. Azərbaycanı yalanlardan qurtardı. Azərbaycanı yeni işğallardan qurtardı. Azərbaycanın dövlət müstəqilliyini qorudu, saxladı öz möhkəm əlləri ilə, möhkəm iradəsi ilə. Günahlar hər yeri qarət edib yandırdılar. Əşhədü ənnə ilahə illallah
Və əşhədü ənnə Muhammədün Resulullah. 63 nəfər məktəbli idilər. Ölümə meydan oxuyan bir ordunun qabağında heç bir qüvvə, heç bir ordu dayana bilməz. Vətənləri üçün hər şeylərini qurban verdilər. Onlar torpaqları üçün mübarizə aparacaq. Daş Məktəb bu axşam saat 19:30-da. Səhra bəy, biz danışdırdıq, dedik ki, niyə siz belə bir situasiya yaratmışsınız? Yəni, bir ildə 4 uşaqla, 50 manatla necə dolandıra bilərdi qadın? Sonra məlum oldu ki, qadının özünün sənəti var, saç ustasıdır, gəlinlərin saçını, özünü, başını bəziyir və özünün kifayət qədər gəlini var. Yenə də deyirəm, bəyin bizə bildirdiyinə görə, ondan da əlavə, həyətdə mən gedəndə neçə dənə inək, dana, hinduşka? Neçə də? Hə? Yox, deyin də, bilək də. Vardı da, bir 250-300 toğumuz olub. Aha, həmin vaxtda. Qoyunumuz olub, hunduşkamız olub bir 30 dənə. Qazımız olubdu. Bəli. Qapıda haradasa mənim bir hektardan çox torpaq sahəm var. Orada əkinimiz olub. Öz də əkib becərib lazımı tərəvəzlərdən. Zəhmətkeş qadındır. Bəli, ümumiyyətlə. Çox. Ha, İşləsə, çox gözəl qadındır, çox aydındır. Zəhmətkeş qadındır. Amma ki, qadın, bəli. Burada çox böyük qalmaqallar yaşanıb, sonra böyük qardaşıdır, bax burada, əli, üç qardaşı, üçü də buradadırlar. Neçə gündür gəlirlər. Çox istəyirlər ki, qardaşların ailəsi... 18 yaşı var mənim böyük qızım. Alo, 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 alo. Həyat yoldaşınız telefon xəttindədir. Alo. Leştirəm. Hə, hər vaxtınız xeyr olsun, xanım. Leştirəm, buyurun. Sizi Elgiz bəy narahat edir. Elgiz Əkbər, jurnalist. Necəsiniz, xanım? Sağ ol. Siz nəsəlsiniz? Hə, çox sağ ol, Allah razı olsun. Demək, bizim indi burada yanımızda sizin həyat yoldaşınızdır, qayınlarınızdır, böyük qayınınız, kiçik qayınınız, qaynananız, o 100 yaşında qadın, hamı buradadılar. İndi bəzi məsələlər var, mən bu haqda uzun-uzadı danışmaq istəmirəm. Sadəcə, çox istəyirəm ki, o 4 uşaq xatirinə sizi barışdıraq. Bu, həyat yoldaşınız da, Səhra bəy də sizinlə barışmaq istəyir. Deyir, mən da indi olubdur, dava olub, nə bilim, söz-söhbət olub, uşaqlar böyüyüb, bunları ərə vermək lazımdır, evləndirmək lazımdır. Mən deyir, istəyirəm ki, həyat yoldaşım yanında olam. İndi düzdür, əvvəllər, belə deyək də, onun istədiyi kimi ər olmamışam, amma indən sonra hər şey yaxşı olacaq. İndi bizim bu təklifimizdə siz nə deyirsiniz? Elgiz müəllim, mən 19 ildəyim, mən 20 ildə ailəliyəm. 20 ildə mən çox döyülüb, çox getmişəm ata evinə. Amma nə mən məhkəməyə çıxmamışam, nə ucarazada bir böyrə başa çıxmamışam. İndi mən qısa, konkret, yəni bu boşanma 5 vaxtı barışıqla qutara bilməz. Yəni mən bu şeyə əl atmışamsa, demək, bundan vaynısı yoxdur. Bir yanı hara gedir, getsin, xeyr. O uşaqların həm atasıyam, həm də anasıyam. Ya səbəbi nədir? Nə edir bu Səhra bəy? Nə iş görüb bu adam? Səhra bəy mənim başıma gətirmədiyi oyun qalmadı. Məsələn? Qaynım, bax, indi deyirsinizmi ki, qaynım oradadır. Bəli. Həmən qaynım məni döyüb, yenə çıxmazdım. Mən orada 20 ildə... Subutun var mı, Aymın Şünəs xanım? Subutun var mı? Hı-hı. Axı, bütün subutlar, polislər buna şahiddir. Allah qoysa bilər. Bəs döyməkdən indi bax... Ay xanım, bax, əvvəl-əvvəl biz istədik sülh yaradaq, sülhlə bu işi həyata keçirək. İndi söhbət ki, döyməkdən düşdü. O yaşlı qaynanazın 50 ayağı qanın içində gəlibdi, qaynınız görüb. Onu kim döymüşdü elə o həyatda, o günə salmışdı o qadını? Yox, onu gəlin siz polisdən, məhkəmədən araşdırmasını apararsınız da, müəllimə. Mənim qaynım döyüb, odun üstündə. Odun üstündə, mən məhlən bacağın odunu ilə keçən qışı, o qışı evdə çıxmışam. Amma bu illərim, bax, sentyabrın 27-si gündə mənim Rusiyadan Azərbaycana yoldaşım gəlib. 27-si günü saat 5 tamamda o mənim nə cür çırpıb bir Allah bilir. Niyə çırpdı? Hürvət müəllim, bax, polis idarəsinin hürvət müəllimi baxıb işə. Niyə döyüb? Bildim, niyə döyüb? Niyə? Səbəb nə olur? Niyə döyüb? Niyə döydüyün səbəbsiz yerə? Bax, yox, faxtdır ki, səbəbdən cavab ver, sualımıza cavab ver. Səni niyə döydü? Yoldaşım məni niyə döydü? Və yaxud döydü mü, həqiqətən döydü mü? Qaynınız, qaynınız. Qaynım məni döyüb odun üstündə. Niyə anamın odunundan peçə qoymuşuz? Keçən, bir-iki qış yox, keçən illərim yanvarın 9-cu günü düşüb.
polise. Bak, dövülmüşəm, araşdırma aparılıb. Gəlib də yoxlaya bilərsiniz polis şöbəsindən. Məhkəməyə də qayınız, xanım, qayınız danışmaq istəyir. Bir kəlmə olar da, yenə vaxtınız xeyir olsun. Bir kəlmə söz demək istəyirəm. Əgər mümkünsə, mənim sualıma cavab versin. Mən həmən qardaşımın qapısından keçib gələndə görmüşəm, anamın əli yuxarıda, düz deyir, Mürvət müəllim də bilir. Mən ona bir çırtmam dəyməyib, öyüm dağılsın, əgər bir kəlmə söz deyir. Gəlib soruşmuşam, 2016-nın 9-u yanvar günü olubdur. Dokumentdə bu dəqiqə mənim maşınımda da hərriyirəm. Anamı döyüb, gəlib soruşmuşam ki, ay mülkün azı, mənim anamı niyə döymüşsən deyib, döymüşəm, döyəcəyəm, əcəb eləmişəm. Bütün qonşular, şahidlər var. Gəlin, Allahın köməkliyi ilə çəkiliş qrupu var. İndi görürsünüz onları. Vaxtı siz danışdınız bizə kifayət qədər. Bəli. Yəni, mən bu sualıma cavab istəyirəm ki, mən onu nə döydüm, subut edəmədim. İndi siz nə deyirsiniz bu haqda? Xanım, bu doğrudur. Döymüşsünüz ki, o xanımı. Yo, onu deyirəm. Mən sizə deyirəm ki, polisdən börək nə var? Gəlin, araşdırma aparın. Həmən qaynım çağırdı, 102 xidmətinə də zəng elədi, dedi. Polislər gəldi, mənim başımı necə vurmuşdu, odun üstündə. Mən yenə o qapıdan çıxmazdım. 19 ildir mən o evdə çalışmışam. Gəşək namət deymişəm, fəyət deymişəm. Dərbaza qurmuşam, mən niyə görə kirayələrdə qalmalıyam? Allah şükür, hər şeyimi orada qoymuşam. Evsiz mən qalmışam, 4 uşaqla acınaqlı gündə mən qalmışam. Varım dövlətim orada qalıb, pis gündə mən qalmışam. Mən qalmışam pis günə, onlara nə olub Allah şükür? Amma qaynım məni, o qədər vadir elədi. Yolumu kəsdi Elgiz müəllim. Suyumu kəsdi, işıq xəttimi kəsdi. Ondan sonra mən çarəsiz qalıb, o müddən çıxmışam. Buyurun. Xahiş eləyirəm, mən əgər onun işıq, bizim bu kəndə işığa baxan adamlar var ha, onun elədiyi hərəkətlərə, ancaq onlar kəsib gedib işığı, işığın söndürüblər mənim qardaşımın. Mən sizə bir dənə söz demək istəyirəm. Çox üzr istəyirəm sizdən. Mən görürəm ki, əsas burada problem sizin ananızdır ki, siz ona qarşı olan o davranışları qəbul eləməmişsiniz, gəlin yaxşı baxmayıb və s. Düzdür, bir dəqiqə. Baxmayıb, söhbət yox, uşaq, nəvət, qızını da, bəli. Ay, sizə, bir dəqiqə dayanın, bir dəqiqə dayanın. Bir qurtum su verməyə imkan olmayıb. Və buradan belə məlum olur ki, siz dəhşətli dərəcədə ananızı çox istəyirsiniz. Bəli. Düzdürmü? İndi dayanın. Həyat, bu kişi Rusiyadadır, gedib artıq. Bu gəlinə də sizin güvəniniz yoxdur. Aparıb ananızı saxlayardınız evinizdə də. Ananı, ananı gəlin döyərmi? Yox, döyməz təbii ki. Ananı nəyin ki gəlin? Nə oğlu heç kim döymək olur? Ona sual verin ki, bəli. Siz əminsinizmi ki, həmin bu söhbətə görə döyüldüyünüzə çıxıb getmişsinizmi evdən? İndi eşidirsiniz, xanım? Bəli, bəli. Yəni ki, deyir ki, bu 100% bu məsələdən ötürü o, sizin getməyiniz səbəb olur. Mən keçən il, yanvarın 9-u günü mənim qayın, onun qardaşı Ağa Səlim məni döyəndən sonra... Ay, sağ ol, yanvarda niyə çıxıb getmədin bəs? Gözlədim Səhrab gələndən sonra, Moskvadan Səhrabın gətdiklərini də yeyib içəndən sonra halal xoş olsun uşaqlarımın, balalarımın. Çox gözəl yaşadığım bir vaxtda, hələ mən elə evimdə balalarımla şirin yaşamamışdım. Məni Bakıya yola salıblar, çörək pulu dalınca. Mən çörək pulu dalacağım, darbazamı da bir dəqiqə yanında bildiyi başa düşür. Xanım, buyurun, buyurun. Buyurun. Gəlmişəm, bəli. Mən yanvarın 9-cu günündən sonra, martın 10-una qədər, mən o gündən çıxdım boşanmaya. Yəni, çox çox dənədir bizdə. Siz bura niyə gəlmişsiniz? Nə var? Davəyə gəlmişsin onunla. Davə eləmirəm. Barışığa yapılır, barışığa yapılır. Barışığa eləyirəm. Bir dəqiqə, Tahir müəllim, başınıza dönürəm. Ay, yaxşı ki. Gənədən, mən ona deyirəm ki. Ağsaqqal, otur. Bir dəqiqə, ağsaqqal, otur. Ürək doldu, o üçün də qalın. Yaxşı ki, o qadın burada yoxdur. Onu didərdiniz siz burada. Biz, o qadın burada olsaydı. Ay, kişi. Bizim birimizin burada səsimi çıxsaydı. Mən deyəcəm ki, az, bayna dur. Anadır. Çağırıb 102-in deyəcək ki, getdin, ana 102, mənə qapaz vırdı. Lehim çəkilir, gözə çəkilən lehmi. Qoluna vırıb, mənə qaynım döyüb. Başınıza dönünəm sizin. Ay, araşdıran da. Əyləşin, siz əyləşin, çalışın, amma qadından biz soruşaq. Qadından soruşaq görək, bax, necədir münasibətiniz bu məsələlərə? Vay, vay, belə çox təhlükəli adamsınız, əgər siz dediyinizdə. Mən valla qorxdum, ey, lap belə. İki dəfə o qaynım gül, oradan hətta çıxdım ha. Bəli. Varımı, dövlətimi qoyub bir dəst paltarımdan başqa mən uşaqlarımı pambıq döşəyin üstündə yatızıyıram. Yəni, mən qulağımın dişliyinə görə çıxmışam, hətta bu yaşadığım yerə neçə dəfələrlə gəliblər.
Yani çağırıp onu da demişim ki, Bidra'ya da demişim ki, bu insanların karşısını alın. Yani ben o aileni sövmüştümse, tespir eləmiştimse, bir aileyi ben yürmüştüm boğazda. Ben de çıkmışam o aileden. Şimdi rahat yaşasınlar. Aydındır. Onlar bir tane sual veriyorlar. Aydındır. Onlar bir tane sual. Akıncı sualınızı verin. Akıncı sualımı bundan sonra demeyeceğim. Bir tane sual veririm ona. Niye göre kardeşin 16 çeşme öy var kardeşinin? Dört yerde öy var. Kardeşinin de dedesi. Bizden hoşu gelmir. Niye göre gidip orada kalmır, uzarda kvartinat kalır? Tahir Bey, sözünüzü ben bir məlumat vereyim. Artık burada vəziyyət çok çetindir. Ben teşekkürümü bildirirəm hanım. Çok sağ olun ki bizim suallarımızı cevaplandırdınız. Ama ki ben çok üzüldüm. Ona göre ki biz istedik ki sizi barıştıraq. Aslında Səhrab Bey de, kayınınız da... Bir söz deyim. Bəli. Elciz müəllim. Bəli. Yani o Ağa Səlim deyir ki, kardeşinin evi elə mənim kardeşimin yaxşı imkanlı kardeşimin biri, elə onun kızının əridir. Mən o kişiyə deyirəm, çok ayıp olsun ki ona. Onun kızı mənim kardeşimin, atamın balalarının köyəyi yiyir. Ama o məni tapdaladı. Məni tapdalayandan sonra balalarıma keçdi. Mənim üç kız evladımı qoymaram ki, kimsə ona barmaq uzatsın. Mülçünaz, Mülçünaz hanım. Birinci nömrədə. Ay Mülçünaz hanım, bir dəqiqə. Sən evdən uşaqları götürüb, qaçıb getmisən, iminini başqa səbəblərə görə. Bunu mən sənə deyirəm və sənə sübut eləyəcəm onu. Yox, heç nə səbəbim yoxdur keçən il yanvardan bura araşdırma aparıb. Yaxşı, yaxşı, mən sənə sübut eləyərəm, sən də baxarsan. Sən bəyəm 4 dənə uşaq atan evindən gələndə gətirmişdin, indi mən ora getməyə zafiret qoyursan sən mənə. Hara getməyəcək? Yo, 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 bir dəqiqə deyəlim. Müşkünas xanım. Necə mən orada sözlər demişsən, hamısını gəlib yazmışam mən tepkiyə. Siz uşaqları görə bilmirsiniz. Qoymadı. Demək sənin burada uşağın yoxdur. Sən bir gün yazmışsan da, indi icazə vermərəm ki, gəl balalarını gör. Müşkünas xanım, aydındır. Yaxşı, sağ olun, təşəkkür edirəm, təşəkkür edirəm. Efədən deyə 15-də, Tahir müəllim. O, bu qanunla, bu nə dərəcədə doğru, bir dəqiqə də sakit bildiyim. Əvvəla mən... Ataya icazə verin, ona gələk də, xahiş edirəm. Bayaqdan artıq bizim qulaqlarımız da doldu. Eşitmədiyim sözlər də eşitdik. Əvvəla birinci, mən soruşuram. Sizin nikaha xitam verilib, nikahınız pozulub? Bəli. Pozulub nikah? Heç olmuyor bizdə rəsmi nikah. Bizdə ümumiyyətlə rəsmi nikahlar olmuyor. Bunlar bir sizlətər. Qohum, qohum. Qız verib, qız bu. Nikah olmuyor rəsmi nikah? Yox. Kəbin də olmuyor da? Kəbimiz olub. İndi qadın... Deyir ki, boşanıram da sizdən. Çıxıb gedib kimin evinə, dədəsi evinə, dayısı evinə. Bir dəqiqə, bir dəqiqə. Bayaqda mən iki qardaş sizin sözlərinizə eşidirəm. Qulaq asın. Eşidirəm. Çıxıb gedib də sizinlə ailəni davam etdirmək istəmir. Bəli. Siz nə istəyirsiniz? Mən uşaqlarımı istəyirəm. Bu başqa məsələ. Və sən nə istəyirsən kişi? Mən də elə uşaqlarımı. Sən uşağının nə işin var? Uşağın yəzi var. Bir dəqiqə. Mənim qardaşımın balası. Kişi, bir dəqiqə. Siz qardaşımın balalarını istəyirəm. Amma bayaqları siz deyəndə dediniz ki, bunlar gəlib barışmağa gəlir. Bunlar barışmağa gəlir. Hələ mən ucara gedirdim. Bunlar barışmağa gəlir. Sabah yaxşı ki, bu boyda yolu mən durub getməmişəm. Da sabah bizim danışmışdır, mən istəyirəm. Siz barışmağa gəlmişsiniz. Mən bir avuç çıxıb, bizə də sözümü yenə düşərdi. Orada siz... Barışmaqdan əsər eləmət ola bilmək. Yox, yox. Əgər o qadın sizi uşaqlarınızla görüşməyə imkan vermirsə, siz məhkəməyə müraciət eləmişsinizmi görüşlə bağlı? Yox. Bəs niyə müraciət eləmişsiniz? Qanun nə deyir? Qanun nə deyir? Qanun deyir ki, əgər maniyə yaradıldıqda məhkəməyə müraciət elə, görüş hüququ qal. Aydındır, Tahir müəllim, gəlin o yönümdə biz fəaliyyət göstərək. Tahir müəllim, mən məhkəməyə icraçıya... İcrasıyla nə işləyəm? Məsləhət elədim ki, mən uşaqlarımı görmək üçün mənə hansısa bir sənət verin ki, gedim görüm rahat. Dedi ki, sən bunlara almet verəcəyim var, borcun. Ona görə... Bir yoya dəxli yoxdur, onun ona aidiyyəti yoxdur, bir dəqiqə. Görüşün alimetlə əlaqəsi yoxdur, bir dəqiqə. Demək, o alimetlə bağlı sizə qarşı iddia verib, siz alimeti ödəmirsiniz. Ödəmişim. Deyir axı, borcun var. Hazırda ödəyirəm, borcum var. Ödə, onu ödə, onu dayandırma. Eyni zamanda... Kağız istəyirsən, o kağız sizin iddianızdır. Müraciət eləyin rayon məhkəməsində ki, həftədə iki gün ən azı. Bəli. Şənbə bazar günləri uşaqlarınızla, hətta evinizə gətirməklə ünsiyyət görüş hüququ alın. Əgər olmasa, mən sizə kömək eləyərim, yolunda göstərərəm. Mütləq, Tahir müəllim, çox xahiş edirəm. Amma bu tempi salın aşağı. Tahir müəllim. Mənim də yanımda bu tempdə danışdınız, mən sizə xidmət göstərə bilməyəcəm. Belə olarmı ki, o evin hamısını yığıb, verin, veşin oraya bağlayıb, çıxıb gelib, deyir ki, mən 5 ildən sonra qayıdıb gələcəm. Yo, yo, bir dəqiqə. Boşanmışsınız, ev öz başına tikilidir, yoxsa xüsusi mülkiyyətdir? Anamın mülküdür.
Yox, kupçası var mı? Kupçası var mı? Yəqin ki var da, bəli. Yox, yəqin ki bir. Əgər kupçası varsa, o gəlib ora köçə bilməz. Amma 2000-dən sonra ailə qurmusunuz? Bəli. Yox, köçə bilməz. 98-ci ildə. Hə, onda köçə bilər. Onun orada istifadə hüququ yaranıb gəlib ora. Gəlib köçə bilər. Yox. Amma sata bilməz, bağışlaya bilməz. Yox, yox, yox. Ancaq gəlib sizinlə orada birgə yaşaya bilər. Bunu deyirəm, efirdən də deyirəm. Bu bizim diqqətimizdədir. Yəni narahat olmayın. Biz bununla işimizi bitmiş hesab etmirik də. Amma sizin hüququnuzu müdafiə etdiyimiz kimi qarşı tərəfin hüququ bizim üçün önəm daşıyır. Elə eləmək lazımdır ki, səbəbləri mən ərizə yazarım, səbəb araşdırma qurtarmısınız. Hesab etməsin ki, onun hüququ pozuldu. Sizə nə dəxli var? Aydındır. Deyirəm ki, İlgiz bəy, səbəb qurtarıb. İndi... Səbəb qutarıb, ona görə səbəbi yığışdır. Bundan sonra uşaqla görüşün, siyyət hüququn qalıbsan, alimiyyəti verməlisin. Qutarı git, qoşanmışsan, nə səbəb axtar? Aydındır. Elçin bəy haqqında mən demək istəyirəm ki, Elçin bəy, Salih xanımın məsələsi, indi biz hər şey bir verişin içində həll eləmək olmur. Düzdür, müəyyən məsələlər çıxdı ortaya, problemlər yaşadıq. Qız son anda dedi ki, bəlkə lazım deyil, amma hər halda... Yəni, sizin üz-üzə oturub, amma tək 200 yox ha, bizim əməkdaşlar da sizin yanınızda olacaqlar. Yəni, biz bir yerdə oturacaq, sizin üçün şərait edəcək ki, oturub söhbət eləyəsiniz. Baxın yenə də, qərarınızı inşallah, qərarınızı inşallah, vaxtımız daha bitdi də, qərarınızı biz inşallah insanların nəzərinə çatdırırıq. Yəqin ki, gələn verilişimizdə mütləq deyərik ki, bu məsələ nə ilə nəticələndi və Gülürüzün məsələsindən bağlı biz araşdırma aparmışıq, sənədə xəbərlərimiz var Gülürüz. Və mən çox istəyirəm ki, biz sənə kömək eləyək, inşallah Allahın köməklə bu belə də olar. Və təəssüf edirəm ki, biz o araşdırmamızın nəticəsini buradan elan edə bilmirik. Çünki vaxtımız bitdi, bizə ayrılan vaxt sona çatdı. Mən sonda deyirəm ki, hörmətli tamaşaçılar, ən əsası can sağlığı arzu edirəm sizə. Sabaha qədər özünüzdən və yaxınlarınızdan müğayət olun. Sağ olun. Elin gözündə bu dəfə Böyük Vətən müharibəsinin qəhrəmanlarından danışacağıq. Və bu azərbaycanlı oğlunun qəhrəmanlığı Stalinqradda geniş yayılır, xəbər yayılır. Hətta Stalinə qədər də gedib çatır. Həmvətənlərimizin 72 il öncə göstərdikləri şücayət. Müharibə dövründə o donmayan benzini icad edən adam bəşəriyyəti xilas edir. Almanların 100-dən artıq reaktiv təyyarəsi vardı Albatros adlı. Onlar o təyyarələri qaldıra bilmədilər. Qaldırsaydılar Sovet hökumətində, sonra Almaniya, Amerikanda darmadağın eləyərdilər. Niyə? Müharibənin buraxdığı izlər. 74-lü kostyumudur. Bu, atam saxlayıb. Bunu görəndə o qıda ağlayırdı ki. Bütün bunlar sabah 15:30-da elin gözündə. Vox vıstrıl, pulu ne vernuc. Vayna. Он не дожил чуть-чуть. Qəbul faizi sıfır olan orta məktəblər bu yerlərdə niyə